Laçın dəhlizinin bağlanması səbəbindən Ermənistanla əlaqəsi kəsilən Qarabağdakı Ermənlər gün keçisdə daha çox panikaya düşürlər. Camas.info xəbər verir ki, dünəndən etibarən Xan kəndi və ətraf rayonlarda ərzaq və yanacaq qıtlığı yaranmağa başlayıb. Xan kəndindəki dükanlarda bir çox zəruri ərzaq məhsullarının tapılmadığı, hətta bunun ciddi narazılığa səbəb olduğu elə ermənlər tərəfindən təsdiq olunur. Hərçənd separatçılar və onlara qoşulmuş rus hərbiçiləri ermənləri sakitləşdirməyə çalışınla bildirirlər ki, təzirlə yol açılacaq və problemlərin hamısı həll olunacaq. Lakin Xankənd və digər şəhərlərdə yaşayan Ermənlər belə vəziyyətdə uzun müddət yaşaya bilməyəcəklərini mətbuatı açıqlayıblar. Jamanak qəzetinə açıqlama verə Xankənd və Şəxanın ətrafındakı kəndlərdə yaşayan Ermənlər bildiriblər ki, hazırki durum davam edərsə ən çox 1 ay duruş gətirə bilərlər. Ərzaq ehtiyatımız ən yaxşı halda 1 ay bizi görə bilər amma çətiqla çəkəcəyimiz məhsullar da var. Onlara vaxtında tədarük edə bilməmişik. Dərman sayidan isə çətinliyimiz daha çoxdur. Onu heç 15 günə çatacağınə ümidimiz yoxdur. Ermənlər bildiriblər ki, narahatdılar, lakin həlləlik -həl yaşadıkları yerləri tərk etmək barədə düşünmürlər. Amma vəziyyətləri ağıldaşarsa, Ermənistanı köçəcəklərini də istisna etməyiblər.